Qeyd yaxşılaşdırdım. Aha, de görüm mənə, natural ədədlər mövzusunu sənə sualcam eləyim. Sən əvvəlcə mənə de ki, natural ədədlərdə sadə ədədlər nəyə deyilir, mürəkkəb ədədlər nəyə deyilir? Buyur. Birə və özünə boyuna bilən ədədləri sadə ədədlər. Özünə və başqa ədədlərdə bölünə bilən ədədlərin mürəkkəb ədədlər deyilir. Yaxşı. Səncə bütün tək ədədlər sadədirmi? Bütün tək ədədlər. Evet. Aha. Yaxşı. Sadə ədədlər neçədən başlayır? Sadə ədədlər neçədən başlayır? Aha. Yaxşı. Sadə ikidən başlayır. Yaxşı. Səncə bütün cüt ədədlər mürəkkəbdirmi? Evet. İstisna nədir? İki sadədir. Aferin mənim oğullu babama. Yaxşı, sadə vurguları ayırma. Bunu evdə məşq elədin. Abi Eləyə bilirsən indi özün. Yaxşı, ədədin sonu cüt rəqəmlə bitərsən, nə sadə vurguları ayıracaqsan? ikiye bölürük. İkiye Aferin. bölerek. Sonu tək rəqəmlə bitərsən. 3'e 5'e 7'ye ve 11'e bölerek. Aha, böyle böyle yoxlayırıq. Bəs həmişə böyüyə bölmək lazımdır, yoxsa həmişə kiçiyə bölmək? Sıra həmişə yuxarıdan aşağı artır. Yəni birinci azdan çoxa getməlidir. Aferin mənim ağıllı balama. Yaxşı. Gəl indi seninle devam edelim. Bir de bölme əlamətləri var idi ki, dedik ki, 2'ye, 3'ye, 4'e, 5'e bunları öyrənmişdin. Bəli. Yaxşı. Sən mənə de görüm valide. Hələ bir görüm ki, sən böyük ədədləri oxuya bilirsən mi? Məsələn. Ədədi? Aha. Neçədir bu? 537.607. Aha. Yaxşı. Hansı mərtəbələrimiz var? Təklik, onluk, yüzlük. Yaxşı, hansı sinflərimiz var? Onluklar, yüzlükler, minlikler, milyonluklar, milyardlıklar. Gelir. Yaxşı. Ədədi oxumaq üçün nə etmək lazımdır? Birinci bölürük. Necə deyim? Üç siniflərə ayırırıq. Aşağı Baş. başlayaraq. Üç siniflərə ayırırıq. Aferin sənə. Yaxşı. Ay valide. Bax məsələn, bizim topluda ve güvende artık böyle suallarımız olacak. Onlara başlamak lazımdı. Bax üstü xətt misallarımız var. Bunun açılışı nə tər olur? Bilirsən videoda öyrətmişdim. AB bölünsün SD olacak. Hey, ağıllı babam, yadında saxla. Üstü xətt o deməkdir ki, onu mərtəbə vahidlərinin cəmi şəklində göstərə bilərik. Üstü xətt olan bir ədədi, bu dörd rəqəmli bir ədədi bildirir. Biz bunu açılış verərkən onun mərtəbə vahidlərinin cəmi şəklində göstərəcəyik. Mərtəbə vahidlərinin, mərtəbə toplamlarının cəmi şəklində. Bax, ad belədir ya. Mərtəbə vahidlərinin ya da mərtəbə toplamlarının cəmi şəklində göstərilir. Ad budur. Bu adı unutmursa. Ne deyirik? Təklik, onluq, yüzlük, minlik. Ne dedik buna? Minlik. Minlik demişik de demek min a. Aha bu dediğim mərtəbə toplamlarının cəmi şəklində göstərilir. Üstəgəl təklik, onluq, yüzlük. Bu yüzlük isə olacaq 105 üzerine gel. Bu onluq isə 10 üzerine gel. Təklikdə artıq təkliyinki 1'dir de. 1 vur B yazmırıq. Evet, onu B şeklinde yazdıram. Aydın da Bəli. açılış verdiğinde bak açılış vermek budur. Sen söyleyeyim. Mesela AB ədədinə açılış verirken bu təklik 10'luqsa 10A üstüne gelip B'dir. Ama misalda bizden istiyor ki bir de adeten bak şimdi misallarda göreceksin. Bize diyecek ki iki rəqəmli ədədin. İki rəqəmli ədəd deyəndə 7 mi? 7 mi? 7 rəqəmli. Hansı ona bak.
Mərtəbə toplananlardan bizə misal verir və orada bizə deyir ki, iki rəqəm nədədir? Yadında saxla, riyaziyyatda natural ədədlər bölməsində hər hansı bir iki rəqəm nədəd deyəndə onu artı B götür, ya AB götür, AB xətt götür və ona misalda açılış verən zaman 10A plus B şəklində baxacaqsan. Yox, əgər sənə iki rəqəmli ədədin rəqəmlərinin cəmi, bak bunlar çox əsas məsələlərdir, uşaqlar oxuyurlar, indi seninle birlikte bakacağım meseleler göreceksin. Onu bilmirlər ki orada neyi nəzərdə tutur. İki rəqəmli ədəd desə AB üstü xətti açılışı da bildin ki 10A plus B'dir. Ama sənə deyir ki iki rəqəmli ədədin rəqəmlərinin cəmi. Bak bunları bir-bir yazacaqsan qeyd edirsən. İki rəqəmli ədədin rəqəmlərinin cəmi deyəndə AB iki rəqəmli ədəddir. Bunun rəqəmlərinin cəmi desə A üstə gəl B götürürsən. Rəqəm cəmi ayrı şeydir. Mərtəbə toplananların cəmi şəklində yazmaq ayrı şeydir. Yaxşı mı? Evet. Bunları necə fərqləndirəcəksən bəs? Aha. Rəqəmlərin cəmi, məsələn, bilirsən niyə görə belə olur validə? Fikir ver, məsələn, mən sənə deyirəm 15 ədədi. 15 ədədini mərtəbə toplanılan cəmi şəklində göstərmək. Sən deyirsən ki, müəllimə bu 15. Burada bir dənə 10 var, bir dənə 5 var. 10-la 5 toplanıb 15 eləyə bilir. Ona görə biz AB ədədini açarkən bu harda dayanıbsa 10 adını veririk. Bu, çünki bu onluq sayı sistemidir. Onluq sayı sisteminde her hərfin dayandığı yerin öz mövqeyi var. Düzdür. Bu onluğun yerində dayanıbsa bu 10 A, plus təkin yerindəsə B'dir. Niyə görə? Bax elə buna görə. 15'i açarken fikir ver, bu 15 demiş. Ağzımızda 15 dediğimizə görə 10 bir de 5'tir. 10'la bir de 5 şeklinde yazılmış olacaktır. Ama mən sənə rəqəmlərinin cəmi deyəndə, bax indi 15'e rəqəmlərin cəminə baxaq. Biz bilirik ki 15 ədəddir. Ədəd necə yaranır? Ədəd oradakı rəqəmlərin birləşməsindən əmələ gəlir. Düzdür, 15 ədədi hansı rəqəmlərdən yaranır? Bir səməl 15 rəqəmi 1 ilə 5 birləşib 15 əmələ gətirir. Rəqəmlərinin cəmi deyəndə ona görə biz 1 üstə gəl 5 götürürük. Yaxşı mı? Başa düşdün bunları? Evet. Hələ bak, neyi başa düşməsən soruş məndən. Rəqəmlərin cəmi deyərkən A üstə gəl B'ni götürəcəksən. Ama onun açılış vermek lazımdırsa bize 10A plus B. A, B, C olsaydı 100A, 10B bir dənə C olardı. Bunlara dikkatli olursam. Sonra tam ədədlər. Var ya, sen tam ədədlər nədir bilirsən de düzdür. Tam ədədlər. Bak, Evet. tam ədədlərimiz nədir? Biz bir tanıdık ne? Natural ədədləri. Natural ədədlər neydi? Sayarken istifadə ettiğimiz ədədlərdir. Birden başlayırdı ve sonsuza kadar gelirdi. İkincisi biz neyi bilirik? Sıfırı tanıyırız. Üçüncüsü neyi bilirik? Natural ədədlərin əksi olan ədədlər. Yani mənfi ədədlər. Bak bu natural ədədlər. Bak burada natural ədədlərdir. Ədəd oxunda. Burada sıfır da burada mənfi ədədlərdir. Bunlar birlikte neyi təşkil edir? Tam ədədləri təşkil edir. Aydındır mı? Tam natural ədədlər, mənfi ədədlər, bir de onlarla birlikte sıfır bize tam ədədləri təşkil edir. Burada bir problem yoktur. Neyse başa düşmeyen de soruş yaxşı. Sual vermekten qətiyyən çekinme. Oldu mu ağıllı? İndi gəlirik əsas suallarımızdan olan testə çox düşen suallardandır. Məsələn, deyirəm ki, mənfi 120 və 80 aralığında. Bak, parça işarəni parçadan üzr istedim. İşarəni mərkəzdə qoymuşam. Parça qoymamışam. Bir var bu şəkildə parçanın içində göstərəydim. Bir var mərkəzdən içində göstərmişəm. Əgər mərkəzdən içində göstərmişəmsə, bax diqqətli olursan. Həmişə də dərs oxuyarkən əlin yazmağı bacarsın. Qeyd yazanda özün üçün qəşəng-qəşəng yaz. Məsələn bunu yazın. Yaz ki, mötərizənin içində göstərmişik. Mötərizənin içində göstərmişiksə əgər, onda neynirik? Onda demək, sonrakı ədəddən, bak, bu əvvəlki olsun, bu sonrakı olsun, düzdür. Sonrakı ədəddən əvvəlki ədədi çıxıram. Çıx.
Daha sonraki hədə çıx əvvəlki. Düstur belədir. Sonraki çıx əvvəlki çıx bir. Əgər mötərizənin içindədirsə. İki ədəd mötərizənin içindədirsə, onda ne edirik? Sonraki ədəddən əvvəlki ədədi çıxıb, bir de ondan bir çıxırıq. Sonraki ədəd 80-dir. Çıx! Mən bunu belə 120 yaza bilmərəm. Niyə görə əvvəldə? Çünki 120 mənfi ədəddir. Çıx, mənfi 120 yazmalıydım. Burası aydın sənə. Yani. Belə şeylərdə diqqətli olursan. Çıx 120 yazdım, bir de çıx 1 yazmalıyam. Bərabərdir. Bak burada diqqətli oluruq ki, mənfi ilə mənfi toqquşanda ne olur? Müsbet. Ha, hesabı müsbət olacaq. Olacaq 80 üstə gəlir 120. Bu elədi 200, çıx 1, o da 199. Çıx 1 düsturun öz biridir. Demək, 2 dənə ədəd mötərizədə verilərsə, biz onda neynirik? Sonrakinden evvelkini çıxıb, bir de ondan bir çıxırıq. Bak bunu unutmursa. Yox eğer. Bak indi ikinci qaydamız. Bunlar düşen suallardır. Ona göre deyirəm sana. İkinci qaydamız. Ədədlərdən biri daxil olarsa, o biri daxil olmazsa. Bak. Parça ne deməkdir? Parça daxil deməkdir. Yəni həmin ədəd, məsələn 30 ədədi həmin aralığa nədir? Daxildir. Amma 64'ten mötərizədir deyə daxil deyil. Bak, bu qaydanı bilmirəm bilirsən ya yox. Məsələn, 5'ten 7'ye qədər biri belə mötəriz olsun, biri belə mötərizə. Bilən burada hansı ədədlə yerləşirsən, mənim 5'te parçadır deyə 5 daxildir 6. 7'de mötərizə deyə 7'ni götürmürəm. Yaxşı, sadece 5'ten 6 olur bu həlli. Aydındır sənə validə. Evet. Aha. İndi bəs belə olan 30 ilə 64 aralığında deyirəm neçə dənə tam ədəd var? Neçə tam ədəd var? Neçə tam ədəd var deyəndə? Əgər birində mötərizə, birində parçada fərq yoxdur. Bir mötərizə vurğu olsun, bir parça vurğu olsun, bir parça, bir mötərizə vurğu olsun, fərq yoxdur. Onda nə edirsən? Sonrakı budur, əvvəlki budur. Sonrakından əvvəlkini çıxırsan, qutarıb çıxıb gedir. Deyirsən ki, bu aralıqda 34 dənə ədəd var. 34 dənə tam ədəd var. Yox, bəs ikisi de parçanın içinde verilsəydi neçə olardı? Məsələn, mənfi 18'dan 30'a kadar ikisi de parçanın içindedir. İkisi de parçanın içerisinde olan da əvvəlkindən, bu əvvəlki olsun, sonraki olsun. Sonrakından əvvəlkini çıxıb üzerine bir gəlirsin. Bak, qaydamız budur. Bir de deyirəm, valide. Ben. Bir parça bir mötərizə olarsa dedim ki sadece sonrakından evvelkini çıxmağımız kifayətdir. Ama ikisi de parça, bak bu parça adlanır. İkisi de parça olarsa sonrakından evvelkini çıxıb üzerine bir gəlirik. Yani 30'dan çıxacağım. Bu çıxmayla bu mənfinin adiyyatı yoktur. 30 çıxılsan mənfi 18. Bunlar toqquşub üstə gəl olacaq. Üstə gəl 1. 48'e bir geldi, edilir 49. Aydındır sana. Evet. İndi başka bir qayda. İmtihana çok düşen suallardan da bak bunlar. Evvel qaydaları öyledim ki, keçek testimizi işleyelim. İmtihana çok düşenlerden bir nedir? Bak sana parça verir, bir parça verir ve parçalı sərhədler var. Deyir ki, tutalım 20'den 60'a kadar ədədlər içerisinde 5'e bölünen neçə ədəd var? Bilirsən necə yazırıq bunu? Bir. Bak ağalı balam, bu qaydasını öyrədim. Uşaqlar imtihanı götürüb ne edirlər? Başlayırlar 20'den 60'a kadar bölünen ədədləri saymağa. Xeyr, elə eləmirsən, bunun düsturu var. Topluda da, güvəndə de, Elmasın Tağıyevin kitabında da. Mən sən indi işlədən ne görəcəksən? Sənə sərhəd verəndə, məsələn, filan yerdən filan yerə qədər ədədlər içərisində filan ədədə bölünən neçə ədəd var? Onda ne edirsən? Böyükdən kiçiyi çıxıb, özünə bölüb, üzərinə bir gəlirsən. Bax, bu olur sənin düsturun. Bir də deyirəm.
Sənə sərhəd verəndə, məsələn, deyirəm, birdən yüzə qədər ədədlər içərisində ikiyə bölünən neçə ədəd var? Birdən yüzə qədər. İkiyə bölünən deyirəmsə, ikiyə bölünən ən böyük ədəddən, ən kiçik ədədə çıxıb, ikinin özü həmin ədədini də çıxıb. Özünə bölün, üzərinə bir gəlir, sən ağılın. İndi bura bax. Ən böyüyündən ən kiçiyini çıxmaq, yəni həmin aralıqda, həmin ədədə bölünən ən böyük ədəddən ən kiçik ədəd çıxıb. 20 ilə 60 aralığında 5'e bölünen deyirəm ki, 20 ilə 60 aralığında 5'e bölünen en böyük ədəd, elə 60'ın özü de 65'e bölünür. En küçüğü deyəndə 5'e bölünen en küçüğü ədəd elə 20'nin özüdür. Bölürəm özünə, özü 5'dir. Plus 1 bir sürüm biridir. 40'ı 5'e böldüm. 8, 800'üne bir geldim. 9. Elədi 9. Demek ki 20 ile 60 arasında 5'e bölünen 9 tane ədədimiz var. Yəqin ki, sənə bu aydındır. Bax, burada parça şəklində idi. Ona görə mən üzərinə bir əlavə etdim. O düsturda var, düsturda böyükdən kiçik çıxır, üzərinə bir əlavə etdim. Parça Evet. şəklində olmasaydı, belə olsaydı. 23'ten salım 56'ya kadar bak bu böyle mötelde şeklinde verdim. 4'e bölünen 4'e bölünen neçe adet var deseydin? Mötelde şeklinde vermişim sen ne diyeceksin? Böyükten kişiye çıkıp özüne böleceksin. Daha üstüne bir falan gelmezsen. Bak büyük mötelde parça şeklinde olan da adetler mesela 23'ten 56'ya kadar parça şeklinde onda üzerine bir gelecektim. Parça şeklinde vermemişim. Bak 23 ile 56'ını parça şeklinde böyükten onda böyükten kiçiği çıkıp özüne bölüp üzerine bir gelecektim. Yok eğer ki böyükten kiçiği üzerine bir əlavə eğer mötel şeklinde vermişsem sadece böyükten kiçiğe çıkıp özüne bölürsen yaxşı başka bir şey eləmirsən. Gel burada tapaq. Böyükten kiçiğe çıkmak ne demek? Yani bu aralıkta 4'e bölünen böyük ədədi bir tapaq. Böyük ədəd yəqin ki 56'ya yaxın olacak. Hələ görə 56'ın özü 4'e bölünür mü? Bəli, 56'ın özü 4'e bölünür. 56'ın özü 4'e bölünməsəydi 56'dan biraz geriyə gedərdim. 52, 53, 54, 55 bakardım görün kim bölünür. Yaxşı. İndi burada 56 özü bölünür. Çıxıram kiçiyini. 23'ten sonra 4'e bölünür. 23'ten sonra 4'e bölünür ama 24 bölünür. Bölürəm özü 4. Sarı çıxdı getdi. Bak 32'nin 4'e bölünür. Eriyiz 8. Demek bu aralıkta 4'e bölünür. 8 tane var imiş. Aydın mı sənə? Ben Yaxşı. Sonra ardıcıl natural ədədlər ardıcıllığı desə nətər götürəcəksən? neyse. Natural ədədlər ardıcıllığı desə. Üç ardıcıl natural ədəd verir bizdə sağ ol sənə deyirəm. Necə götürəsən? Üç ardıcıl natural ədəd desə ardıcıl natural ədədlər. Onda n plus 1, n plus 2 gün götürəcəksən. Yaxşı ama ardıcıl natural ədədlər bu şəkildə gelir. Ha. Bir, en plus 2, en plus 3. Ardıcıl natural ədədlərdir. Ardıcıl cüt ədədlərdir ise, 2 en minus 2, 2 en minus 2, 2 en minus plus 4, 2 en minus 2, 2 en plus 2, 2 en plus 4 kimi de gösterebilirsin. Veya 2 en plus 2, 2 en plus 4 kimi de gösterebilirsin. Birinci defa öğrettiğim kimi de gösterebilirsin, bir de öğrettiğim kimi de gösterebilirsin. Veya ardıcıl tək ədədlərdirsə 2n minus 1, 2n plus 1, 2n plus 3 şəklində yazabilirsin. Sonra sən bir başka bir misal mövzuyla bağlı. Bax, sənə bu mövzuda belə suallar çıxacaq qabaqla ingilis seçişləyəndə. Məsələn, deyirəm 2n kvadratı plus 7'nin kubu. Deyirəm ki, bu tək ədəddir. Bax, bu misalı hesablayanda deyirəm, bu misal tək ədəddir.
İndi variantlar verirəm sənə. A variantı n kvadratı plus 1, B variantı 3n plus 4, C variantı 6n plus 5, Y variantı 2n kvadratı plus 3, C variantı 9n plus 7. Deyirəm ki, bunlardan hansı cütdür? Bunlardan hansı cütdür? Bu misalla eləməyin yolunu bilirsən. Bax, bu misallardan qarşıma çox çıxacaq sənin. Mən sənə yuxarıdakı misalın tək ədəd olduğunu demişəm. Əgər bu tək ədəddirsə, n-in hansı qiymətində bu ədəd tək ədəd olur? N-in həmin qiymətində də aşağıdakılardan biri cüt olacaq. Bu nə deməkdir? Bu sənə deyir ki, bu misal tək ədəddir. Sən də deyirsən ki, mən başa düşmədim. Bu n-in yerinə neçə qoyublar bu misal tək olub? N-in yerine neçə qoyublar bu misal tək olub? Mən onu araşdırıb tapmalıyam. Gəlirəm bir-bir araşdırıram. Mənə deyir bu təkdir. Mən də deyirəm nətər oldu bu tək oldu? N-in qiyməti neçə idi ki bu tək oldu? Başlayıram o N-i araşdırmaq. Deyirəm tutalım N-in yerine bir qoysam. Görək neçə olacaq? Birin kvadratı bir. Bak buraya bir qoysam. Birin kvadratı bir. Biri ikiye vuranda iki. İki üstə gəl yetdi. 59. Bu da 59'un kubu. N'in yerine bir koyanda 9 ile daha bu da 9'un kubu. Sana bir sözüm var de. Yanında sakla ki 9 tek üstü N. N neçe olur olsun fərq yoksa eğer aşağıdaki ədəd təkdirsə axırda cevap tək çıxacaq. Veya cüt üstü N. Aşağıdaki ədəd nədirsə onun qüvvəti yüksəldən zaman elə cütün özü çıxacaq. Yaxşı. İndi əgər mən aşağıdakı ədədim təkdirsə, 9 təkdir. Onu qüvvətə yüksəldəndə, neçəyə yüksəldirəmsə yüksəldim, fərq yoxdur. Elə tək olaraq da çıxacaq, yaxşı? Mənə bu ədədin axırda tək olduğunu deyir. Mən də bilmək istəyirəm ki, bura N-in yerinə 1 qoyanda tək olacaq, yoxsa N-in yerinə 2 qoyanda tək olacaq. Bax, bu tip misallarda N-in yerine ya bir qiyməti verəndə sən işin düzəlir. Buranın tək və ya tək olduğunu tapırsan və ya cüt olduğunu tapırsan. Ya da N-in yerine 2 verəndə. Çünki belə deyim də, riyaziyyatda bütün ədədlər ya təkdirlər ya cütdürlər. Deyirsən, mənimə niyə imanlı 1 və ya 2 veririk? Bəlkə 3, bəlkə 4 verərdik. Niyə sən 3, 4 verirsən? 3 təkdir, 4 cütdür. Və ya 5, 6. 5 təkdir, 6 cütdür. Yenə eyni şey deyir ki, elə ondan sonra kiçiyini verir de. Bir eline bir ver, iki ver. Bir tekli iki cüttü. Bütün sonsuza kadar ədədləri yoxlasan belə gedəcək. Yəni bu tip misallarda sənə deyəndə ki, məsələn bu ədəd təkli və ya bu ədəd cüttü. Bu enin qiymətini tap ki, enin hansı qiymətində bu tək olur? Mən tapdım ki, elə enin bir, onda da ya bir qoysan ya iki qoysan, başqa qiymət yoxlamırsan. N-in bir qiymətini qoyanda mötərdən şeylər 9. 9-u kuba yüksəldəndə tək dərəcənin üstünü qüvvətə yüksəldəndə elə tək dərəcə eləyir. Tapdım ki, bu mötərdə təkdir. N-in hansı qiymətində? N-in bir qiymətində. İndi N-in qiymətini tapdım. Mənə lazım idi ki, N-in qiymətini tapım. N-in qiymətini nə tapdım? Mənə bu misalın tək olduğunu deyir. Mən də deyirəm, aha bu misal təkdirsə, N-in hansı qiymətində tək oldu? N-in bir qiymətini qoyanda buranı tək tapmışdım. Onda deyirəm ki, demək ki, mən aşağıdakı misallarda N-in yerinə nə qoyacağım? Bir qoyacağım. N-in yerinə bir qoyub, kimin, mənə dedi ki, N-in yerinə bunu təkə çevirən qiymət kimdirsə, onu gətirib bunların yerinə qoyanda o cüt verməlidir sənə. İndi baxalım ki, hansı misalda N-i birin yerinə qoysa, mənə bir axırda cüt olsun. Bunlardan biri cüt olar. Baxaq. Məsələn, buna baxıram. N-i yerinə bir qoysam, biri üçə vuranda, üçünə dörd gələndə yeddi eləyir tək. N-in yerinə bir qoysam, bir, birin kvadratı bir, birin üstünə bir gələndə iki. Aha, bu ölçü, bu cüt elədi. Başqalarında yox ya. Bir, iki, üstüne üç gelsin, beş. Altı, üstüne beş gelsin, C'de olmaz. on bir. C'de de olmuş. Dokuzu bire vurur, dokuzu eksi gelene 15. Demek bir tane hansı varyant düzeymiş, A varyantı düzeymiş. Başa düştün sen bunu? Aha.
Mən sənin ədədin bölünəni və böləni haqqında danışmışdım. Onun faydaları yadında. Bəli. Yaxşı. Dedi ki, hansı ədədin əsadindən Necə? hansı ədədin əsadindən mürəkkəbdir? Bir. Ay, sağ ol. İndi gəl başka bir qayda. Sadə qruplara falan ayırmağı öyrətmişdim sənə. İndi onun ardını öyrədim. Sənə desə ki, məsələn, hər hansı bir ədəd versə, desə həmin ədədin sadə qruplarını sayır. Bak. Hansı bir ədəd verir ailədir, deyir onun sadə qruplarını sayır. Sadə qruplarını sayır. Onda neyinirsən? Həmin ədədi sadə qruplara ayırırsan. Tamam ki, mən sənə vermişəm 24. Deyirəm, onu sadə qruplara sayırsan. 24-ü sadə qruplara ayırırsan. 2-yə böldüm 12, 2-yə böldüm 6, 2-yə böldüm 3, 3-yə böldüm 1. Sadə qruplara sayıb, burada olan hamısı sayırıq. 1, 2, 3, 4. Demək 4 tane sadə qrup var. Sonra ikinci səndən soruşacaq desə, müxtəlif sadə qruplarını sayın. Müxtəlif sadə qruplarının sayı, bax, qarışım mesela, ayrı-ayrı suallardır. Müxtəlif sadə qrupların sayı nə deməkdir? Baxalım, müxtəlif olanların içindədir. Bir dənə 2 var, bir dənə də 3 var. Müxtəlif olan içindədir, 2 dənədir, aydınlıq sənə bu yerə qədər. Ben. Sadə bölənlərin sayı, bax. Üçüncü gün ne diyebilir sana? Sadə bölənlərin sayı. Bu adları ezberle. Sadə bölənlərin sayı. Bak, yadında saxla ki, sadə bölənlərin sayı müxtəlif sadə qrupların sayına bərabərdir. Sadə bölənlərin sayı bərabərdir müxtəlif sadə qrupların sayına. Müxtəlif sadə qrupların sayı, sadə bölənlərin sayı müxtəlif sadə qrupların sayına bərabərdir. Unutmursan bunu yaxşı. Müxtəlif sadə qrupların sayı, sadə bölənlərin sayı isə bunları testdə çox istəyirəm. Bak, imtahana dəfələrlə düşmüş sualda. Sadə bölənlərin sayı müxtəlif sadə qrupların sayına bərabərdir. Sadə bölən desəm, mənə müxtəlif sadə qrup deyəcəksən. Bunu unutmursan. Sonra müxtəlif sadə, üçüncü, dördüncüsü. Bak, testlerde indi bir-bir işleyende sonra mənə deyirəm ki, mən bu testi yaza bilmədim. Bak, bunların qaydalarını bir-bir deyirəm, ama bunları əzbər öyrənəcəksən. Sənə testdə deyəcək, bu topluda da var, güvəndə də var. Deyir, müxtəlif sadə bölənlərin sayı. Müxtəlif sadə bölənlərin sayı. Müxtəlif sadə bölənlərin sayı, o da müxtəlif sadə qrupların sayına bərabərdir. Bu da müxtəlif sadə qrupların müxtəlif sadə qrupların sayına bərabərdir. Aydınlıq sənə var idi bunlar. Bəli. Demək, sadə qrupların sayı deyəndə nə edəcəksən? O müxtəlif sadə qrupların sayını deyəcək. Yox, sadə qrupların sayı deyəndə. İmumi Ha, onda hamısının şeyini deyəcək. Ha, müxtəlif sadə qrupları deyəndə nə Neçə dənə fərqli rəqəm varsa edəcəksən? Ay, sağ canım. ol. Bakalım. İndi axırıncı qalır ən çox istifadə olunanlardan biri. Natural bölənlərin sayı və ya müsbət bölənlərin sayı. Bax, yadında saxla. Bəzi testlərdə deyir natural bölənlərin sayı. Bəzi testlərdə deyir müsbət bölənlərin sayı. Əslində eyni şeydir. Çünki riyaziyyatda biz natural ədəd deyiriksə, natural ədəd bəlli məsələdir ki, mənfi ola bilməz. Natural ədəd müsbət olan bir ədəddir. Bəzi testdə deyir müsbət bölənlərin sayı, bəzi testdə deyir natural bölənlərin sayı. Tam eyni düsturla tapılır. Demək, natural bölənlərin sayı və ya müsbət bölənlərin sayı. Müsbət bölənlərin sayı. Nə fərq tapırıq bunu? Həmin ədədi götürürük. Birinci sadə qruplara ayırırıq. Sadə qruplara ayırırıq. Sonra qüvvət şəklində göstəririk. Qüvvət şəklində göstəririk. Üçüncüsü isə
Yani kuvvet plus bir şeklinde götürürüz. Gel sen numara göster. Mesela 24 adet sade buradaydım. 2, 12, 2, 6, 2, 3, 3, 1. Birincisi sade buradaydım. İkincisi ne eləməliydi? Kuvvet şeklinde. Kuvvet şeklinde gösterme ne demekti? Yani 2'den neçe tane? 1, 2, 3 tane. Tepesine yazılan 3. Vurulsun. Bak bu da şekilde gösterme bu demekti. Üçten neçe denedi? Bak üçten düzdü bir denedi ama öyle bir yazacaksın. Üçten de bir denedi. Bak bir iki üç. İkiden üç denedi. Üçten bir denedi. Kuvvet şeklinde gösterme o demektir ki var de. Hemin adedin sayını onun üstünde göstereceksin. Kuvvet şeklinde gösterenden sonra İkincisi neydi? Üst plus bir. Üst demeyeyim yani kuvvet ne dersin? Üst kuvvet demektir. Kuvvet plus bir şekilde dersen. Kuvvetin neçesi? Üçtü. Üste geldiğin bir düsturun öz biridir. Vurulsun. Üst plus bir. Üst yine burada birdi. Yani kuvvet plus bir. Yine biri götürürüm. Üste gel bu bir. Üste gel birler düsturun öz birlerdir. Kuvvet üste gel bir, kuvvet üste gel bir şekilde götürüp arasına vurma götürdük. Beraber 2 üste 1 geldi 4, 1 üste 1 geldi 2. Cevap edin 8. Demek 24 adetinin 8 tane natural böleni veya 8 tane müsbet böleni var. Bu ne demekti? Yani 24 adedi 8 tane adede bölünmeyi bacarır. Başa düştün valide ne demektir? Ben Yaxşı. Bak bu suallar belə suallar çox düşəcək. Səndən bunları bir-bir istəyəcəm. Bəs qarşılıqlı sadə ədədlər nələrdir? İndi gələk bu qayda ağıllı bala. Qarşılıqlı sadə ədədlər nə deməkdir? İkisinin də ortak bölündüyü ədəd birə bərabərdirsə, bu qısı ə, yəni qarşılıqlı sadə ədədlər deməkdir. Bilirdin bu qaydanı? Abone Aferin balama. Mesela deyirəm ki 12 ve 25 karşılıklı sadə dediler mi? Veya testte belə deyir ki karşılıklı sadə dediler cüsünü seç. 12 ile 25 karşılıklı sadə dediler cüsüdür. Necə bu belə olur? Bak belə olur ki sadə vurgulara ayırıq. 12'nin 2, 6, 2, 3, 3'e böldüm. Burada da 1. 25 sadə vurgulara ayırıram. 25 en baştan 3'ten yoklamalıya. 3'e bölünmediğine göre 5'e bölürüm. 5, 5, 5'e bölünecek 1. Bak burada 2, 2, 3'tü. Burada 5, 5'ti. Bunların ortak böleni yoktu. Düzdü. Ben. Ortak böleni yoktu da bunlar adlanır. G, S, E. Aydınlı. Evet, senle. Əbob əkobu. Əbobu keçən dəfə izah elədim sənə. Əbob nə idi? En büyük ortak bölüm. Ən böyük ortaq bölən. Yaxşı. Əbobun tapılma qaydasını bilmişdin necə idi? Yani. Nətər idi? Yani. İki ədəddə de ortak olan rəqəmləri götürüp hərəsinin bir dənəsini götürüp yazıp vururuz. Sağ ol, ağıllı balam. İndi gəl əkobu. Əkobu tapmağı bilirsən mi? Yani. Əkobun bak mən rahat bir qayda ilə belə deyirəm. Mən öyle attığım videodan öyrənmişsən yoxsa əvvəlcədən bilirdin? Bilirdim, el oradan da baktım. Bak gel əkob tapaq məsələn bir ədədsin. Əkob da bak fikirləşin biraz rahat bir ədəd olsun. Ya da